Bir şahiniydi. Vahid Mustafa evi dövmeye deyirler ki biz ayiniz senin elcizin siması değil. Bir şahinin simasıdır. Vahidin simasıdır. Sen o sözü demeyle bizim simamızı təhqir eləm. Cüvahid bir şahinin siması belə. Sonra düzəməlli simadır. Mənə deyir ki o ayiniz elcizin siması değil. Dedim yerini aralanın başımdan. Məni çıxdığım verişə təzədən qaytara bilərsən. Sən mən cəmaət mənə nə deyər? Çıxdım, getdim. Amma bu yolun nə deyər söhbəti var abi. Bu yaxdı dedi ki, nə deyərlər bizi bəzi yerə aparırlar. Cəmaət nə deyər söhbəti deyir. Birinci indi özüm əvvəla indi özüm özümə nə deyərəm? Özüm özümə. Müşahinin barəsində var barəsində bir subyektiv fikirdir. Onu bir onlara deyəndən sonra altına xətçək sonra. Vahid yaxınlarda müsahibə vermişdi. Vahidin müsahibəsi orada bir söz demişdi ki, deyir, bu aynısı yaxşı ki bağladılar, bizim abrımızı qorudular. Elə deyim. Ona görə də Vahidi çox aid eləmirəm bu söhbətlər. Amma Mirşahin, o da elə əslində Mirşahin ilişirdi. Yəni dedi ki, bağlamasaydılar, gəlib olacaqdı Real TV-də. Ona görə, ya Vahidlə mən nə hiç salam sağolum yoxdur, nə də hiç ona qarşı nəsə bir mənim fikrim yoxdur. Söhbət Mirşahindən gedir. Hə. Şəxsi bir qərəzi var mı Mirşahin? Yoxsa sadəcə Real TV-də və... Get, şəxsi qərəzim yoxdur. Mənim heç kimə şəxsi qərəzim yoxdur. Mənim ümumiyyətlə, mən hərdən deyirlər, kəramət filan kəsin adamdır, kəramət filan kəsin. Mən hamının adamıyam. Mən Azərbaycan xalqının balasıyam, mən yadçıyam. Mən bu cəmiyyəti nə iqtidara bölürəm, nə müxalifətə bölürəm, nə bilim sektora, mektora, çevriyə, şeyrə, mən heç yerə bölmürəm. Mən Azərbaycana bütöv baxıram. Azərbaycana bütöv baxıram. Azərbaycan xalqı. Mən Mirşahin talatlı adamdır. Mirşahin istedatlı adamdır. Bunu mən deməsəm onda mənim özümün. Axı, sən mənim haqqında başqası nə düşünər ki? Mirşahin qədər istedatlı adamdır ki, o yalandan argumentlər düzəldir və onu həqiqət kimi göstərə bilir. Gör, həqiqətin yanında olsa neyin yəri o istedat. Mişan talantlı jurnalistdir. Amma indi seçdiyi yol elədir ki, yəni onu eləyə bilməz, mən onu təqdir eləyə bilmərəm. Heç vaxt təqdir eləyə bilmərəm. Yox, çox tənqid edirsən, ona görə təqdir mənə başlayır. Tənqid də ki, tənqid Mişanın da... Adı çox çəkir. Mişanın ölkədə tənqid eləmədiyi daha bir müxalifətçi qalmayıb. Hamısını təqdir eləyib hətta. Gedir, nə bilim, efirində gedir müxalifətçinin qadının alt paltarına kimi mövzu eləyən adamdır. Yəni, o mənəvi bir haqq verir ki, sən də onun haqqında ən sərt sözləri danışa bilərsən. Hər sən ki, mən heç Mişanını təqqir eləmirəm. Yəni, fikirlərimi deyirəm. Ona görə də Rus adam hökumətin mövqeyini də müdafiə eləyər. Mən demirəm ki, heç kim gedib hökumətin mövqeyini müdafiə eləməz. Adam müxalifətin də mövqeyini müdafiə eləyir ki, heç kim. Amma hər şeyin bir şeyi var da. Yəni, bilsən, özü qoruma bir insanın içində bilsən mənəvi bir təkanlar olur. İlk dəfə insan ilk dəfə saxtakarlığın içinə girəndə o təkanlar baş verir, üzün gözün qızarır. O nədir? O sənə deyir, eləmə. Sənə bir dəfə deyir, iki dəfə deyir, üç dəfə deyir, qızarır. Sonra o təkanlara əhəmiyyət verməyəndə için sarvat olur. İşləmir. Həyatı necə yaşayırsan, özün də bilmirsən, nervisi çəkilmiş diş kimi, nə isti təsir eləyir, nə soyuq təsir eləyir, nə soyuş təsir eləyir, nə təqqir təsir eləyir. Çünki için gedib, sarvat olub, işləmir. İnsan öz içinə xəyanət eləmiş, öz ruhuna xəyanət eləmiş, içini sarvat eləmiş adamlar kənardan özünə baxa bilmirlər.